Kondisionerlərlə bağlı sualınıza cavab olaraq isə bildirmək istəyirəm ki, bəli, əgər istər nəqliyyat vasitələrində, istərsə də havalandırma sistemlərində, ictimai yerlərdə havanı içəridə sirkulyasiya etdirən, dövr etdirən havalandırma sistemləri vardırsa, burada məhdudiyyət tətbiq olunmalıdır. Havanın içəridəki sirkulyasiyası yoluxma hallarına gətirib çıxara bilər. Bu barədə bizim də nəqliyyat agentliyi ilə müəyyən diskussiyalarımız aparılmışdır, müəyyən qaydalar üzərində çalışılır. Hal-hazırda havaların belə deyək, dözülməz dərəcə isti mövsüm deyilik, amma irəlidə bu baş verə bilər. Bununla əlaqədar da növbəti qaydalar, növbəti qərarlar qəbul ediləcək və nəqliyyat strukturlarımızla birlikdə müzakirə edilib belə qərarlara varılacaqdır.